Xəbər verdiyimiz kimi, bloqer, sosial şəbəkələrdən Niko Sayağı kimi tanınan Nicat Şakirli idarə etdiyi Porsche markalı avtomobillə Heydər Əliyev prospektində Ramiz Əyvazovun idarə etdiyi yük maşınına çarpılıb. Nəticədə avtomobildə olan Nicat Şakirlinin dostu, Gəncə şəhər sakini, 1996-cı il təvəllüdlü Ruslan Məmmədov dünyasını dəyişib. Sürücü Nicat Şakirli və Fəxrə Rüstəmov təbibin tabeliyindəki tibb məsələrinə təxliyə olunublar. Nicat Şükürlünün qolu amputasiya olunub reanimasiyadadır. Hadisə yerinə kömək üçün gələn vətəndaş Fəxrir Rüstəmov xəsarət alıb. Nəqliyyatın hərəkətinin tənzimləməyə çalışan polis əməkdaşını isə maşını vurub. Marağlıdır. Sürücü Nicat Şakirliini qəza səbəbi ilə hansı cəza gözləyir? Məsələ ilə bağlı sərni açıqlama verən vəkil Mehman Muradlı ekspertiza rəyindən sonra məsələnin aydınlaşacağını qeyd edib. Sürücü əgər sükan da olarkən içkili vəziyyətdə olubsa, bu zaman onu 5 ildən 8 ilədək Azadlıqdan məhrum etmə cəzası gözləyir. Əgər sürücü sükan arxasında içkili olmayıbsa, bu zaman 2 ildən 6 ilədək azadlıqdan məhrum edilə bilər. Ekspertizə rəyindən sonra tətbiq ediləcək cəza arta yaxud azalə bilər. Vəkil sözü gedən hadisə ilə bağlı azadlıqdan məhrum etmə cəzasına alternativ olaraq cərimə tətbiqinin qanunla nəzərdə tutulmadığını da vurğulayıb.